Azərbaycanda son 30 illə Azərbaycan Respublikası müstəqil olduqdan sonra o ilk illərdə ilk ildəki çox qaramaqışıqlıq var idi. Dünya ümumiyyətlə bir keçid dövrü dövrünə şahid idi. Sovetlər dağılmışdı. Yeni cümhuriyyətlərdə xalqın istədikləri bir çox cümhuriyyətlərdə hakimiyyətə gəlmişdi. Keçid dövründə onların biri dəsı qala bilmədi. Matsr oldu tərk elədilər Gürcüstanda, Azərbaycanda və s. Ə, hakimiyyətdən getdilər. O dövrü biz qoysaq kənara ki, dünya daha çox Sovetlərin yığılmasına fikirləşirdi. Nə inkələ bu, döv bu dövlətlərin qonşu ölkələrlə əlaqəsi nədir, əlaqəsi nədir? Məncə bu 30 il içində ümumi baxanda şimal Azərbaycandan cənuba gələn dəstək son il Qarabağ 2-ci Qarabağ müharibəsindən sonra son 2 ildə, xüsusilə xüsusilə son aylarda Azərbaycan Respublikası tərəfindən yüksək səviyyədədir. B Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Cənubi Azərbaycana çox açıq, şəffaf bir mənalı tam dəstək verməsi, bizim hüquqlarımızdan tamamilə müdafiə etməsi, əlindən gələcəyi qədər dəstək verməsini elan etməsi prezident tərəfindən bundan böyük dəstək ola bilməz. Yəni biz Azərbaycan Respublikəndən gözləməməliyik ki, silah götürsün, ordu çəksin, yesin İranda döyüşsün. Bu olmaz. Də. Onu biz də istəmərik. Yəni Azərbaycan da onu etməz, dünya da onu qəbul edəməz. Amma bu cür siyasi və mənəvi cəhətdən şimal Azərbaycanında həm dövlət tərəfindən, həm mətbuatda, həm xalqımızın, ziyalılarımızın tərəfindən dəstək bir mənalı, yüksək səviyyədədir. Heç kəsin buna şəkki, şübhəsi olmasın ki, bu dəstəyin Cənubi Azərbaycanda çox yuxarı dərəcədə təsiri vardı. Azərbaycan prezidentinin Cənub Azərbaycan haqqında bir cümləsi bir illik milli faallarımızın fəaliyyəti qədər önəmli görünür millətimizin tərəfindən. Bu baxımdan son dərəcədə güclük bu dəstəyə görə mən bir cənuplu olaraq təşəkkür edirəm.